Diplom və təhsil haqqında digər sənədlər artıq elektron qaydada veriləcək. Prezident İlham Əliyev təhsil haqqında qanuna bununla bağlı dəyişikliyi təsdiqləyib. Qanuna əsasən doktorantura istisna olmaqla kollecləri, ali məktəblərin bakalavr və magistr səviyyələrini bitirən, eləcə də ali təhsilini yarımçıq qoymuş şəxslərə təhsilin mərkəzləşdirilmiş informasiya sistemində elektron sənəd formasında yaradılan dövlət sənədi veriləcək. Təhsil mərkəzləşmiş informasiya sistemində hər bir şəxsin özünün identifikasiya kodu olacaq. Misal üçün, hal-hazırda orta təhsil məktəblərinin şagirdləri buna UTIS kod deyirlər. Belə deyək ki, artıq təhsilini başa vurmuş şəxs özü ilə bağlı, təhsil ilə bağlı məlumatları hər hansı bir işə götürənə gedib müraciət edəndə oradan almış olacaq. Yəni, bunun ən müsbət tərəflərindən biri ondan ibarətdir ki, biz son 5 il ərzində bilirik ki, 3000-dən çox şəxsin diplomu itib. Hətta bundan bağlı Azərbaycan Müəllimi Qəzetində də mütəmadi olaraq elanlar verilir. Hətta müvafiq polis idarələrinə müraciət olunur ki, kiməsə məxsus diplom itmişdir. Amma indi bu elektron qaydada olanda bunun itməyə ilə bağlı hər hansı bir təhlükə yaranmayacaq. İkincisi, korlanma ilə bağlı. Çox təəssüflər olsun ki, bu və ya digər hadisələr, bədbəxt hadisələr zamanı insanların diplomları və təhsil sənədləri korlanır, yanır və itir. Təbii ki, bundan sonra dublikatı yalnız bir dəfə almaq imkanı var. Yenidən bu bədbəxt hadisə baş verə bilər. İndi isə bu dəyişiklikdən sonra həmin elektron bazada, yəni təhsilin mərkəzləşmiş informasiya sistemində həmin sənədlər daimi olaraq qalacaq və insanlar istənilən vaxt, hətta xarici ölkələrə təhsillə bağlı müraciət edəndə özləri haqqında arayış ala biləcəklər. Diplomla yanaşı qiymət cədvəli kimi digər təhsil haqqında sənədlər də elektronlaşdırılacaq. Təhsil ekspertinin fikrincə, yeni sistem saxta diplomların verilməsinin qarşısını alacaq. Konkret rəqəmlərə biz baxsaq, bugün bizim 4447 orta təhsil məktəbimizdə 151 min müəllim çalışır. 2014-2019-cu illərdə müəllimlərin diaqnostik imtihanından sonra məlum oldu ki, bizim 6000-ə yaxın müəllimimizin diplomu dövlət nümunəli deyil və yaxud da digər adına saxtadır. Amma indi bu diplomların verilməsi qaydası, yəni diplomun müəyyənləşdirilməsi qaydası elektron qaydada olacağına görə hər kəs özünün identifikasiya kodu ilə, bu şəxsiyyət vəsiqəsinin fin kodu da ola bilər və yaxud da öz tərəfindən müəyyənləşdirilmiş kod da ola bilər, onunla sistemə daxil olunacaq və rahatlıqla diplomun həqiqiliyi yoxlanacaq. Çünki bir çox hallarda işə götürənlərin, işə qəbul etdikləri şəxslərin diplomlarını yoxlamaq kimi bir belə deyək ki, problemi yoxdur. Düzdür, dünya təcrübəsində bu barkodla həll olunur, amma bəzi hallarda da barkodların saxta yolu hazırlana bilir. Amma indi bu mərkəzləşmiş qaydada olacaq və hər hansı bir informasiya kənar müdaxilə mümkün deyil. Bu il təhsil haqqında elektron sənəd ilk olaraq Tibb Universitetinin 6-cı kursu bitirən məzunlarına veriləcək. Gələn ildən isə bütün şəxslərə şamil olunacaq.